بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين بارئ الخلائق أجمعين، وصلى الله على سيدنا ونبينا أبي القاسم المصطفى محمد صلى الله عليه وآله وسلم، ولعنة الله على أعدائهم أجمعين، من الآن إلى قيام يوم الدين. الناس عبيد الدنيا والدين لائغ على ألسنتهم، فإذا محسوا بالبلاء قل الديانون. جسن صحبتمدا إمام حسين عليه السلام bu fermayışı biraz mana eledim size ki insanlar dünya kuludular. Dünya uşaqlarıdılar. Din de yalandan onların ağzında dolanır. Əgər bəlaya müftəla olsala, imtihan olsala, əmri dair olsa bunu ki, müsəlman olala, dindar olala, dünyaları əlindən çıxam. Ya dünya əllərinə gələ, dünya dindən əl çəkələ, məmulən cəmaat dünyanı tutarla, axirəti boşlanla. Deyərlər, axirət nisiyədir, amma dünya nəqdir. O imtihan vəxti dindarlar az olur. Odur ki, haqq tərəf fəhmişə az olub, batillər çox olub. Qur'an-ı Məciddə Allah buyurur, əksəruhum la yəqlun, əksəruhum la yətəfəkkərun. Cəmaatin çoxu əqilsizdir, cəmaatin çoxu yüngüldür, cəmaatin çoxu kafirdirlə Allaha, cəmaatin çoxu dindən uzaqdırlə. Həmişə azlar əqəlliyyətdə olanlar qiymətlidirlər, fiyatlidirlər. Onların dəyəri insanlardan artıqdır. Belə çoxlar dünyanı toxlar gedərlər. Bunu daha çox adam imtihan olmasa, özünə məğrurlar deyər və mömindir. Mədəm deyir ki, mən heç özgə malı yeməmişəm. Yaxçı, özgə malı düşüb əlivə, yəni bir dənə ağır pul tapıbsan, veribsən özünə, yaxşı adamsan. Özgənin mülkin, məsələn, dövlət sənət verib, tapı verib sənə, sən eləyə bilirsən, onu öz adı verəyəsən, eləyə bilirsən, verəsən əhlinə gələk, öz əvvəlki malikinə. Belə bir iş görübsən, yaxşı adamsan. Amma indiyəcən hələ pul tapmayıbsan, görəsən, yiysən, yayımsən. İndiyəcən bir suçlu iş, bir günah, bir gözəl xanım əlvə düşmüş ki, görəsən, öhdəsindən gəlirsən ya yox, hələ özüvə xatircəm olma. İmtihan olsan, imtihandan çıxsan, bilini yaxcı adamsan. Müqəddəs Ərdəbili ən böyük və təqvalı bir müştəhidlərdəndir. Mərufdir, mühəqqiq Ərdəbilidir. Amma deyiblə Müqəddəs Ərdəbili. Yəni, çox əhli quds, əhli təqvadır. Ona deyərlər ki, əgər bir dənə gözəl xanım ola, bir tək ev ola, bir otaq ola, bir sən olasan, bir o xanım ola, özüvə maliksən, özüvə saxlaya bilirsən.
Müqəddəs Ərdəbili dedi ki, mən Allahdan istəyirəm bir belə otaq başıma gəlməyəm. Bir belə otaq mənə qismət olmaya, ki, daha mən görəm, başarıram ya başarmıram. Öhdədar olaraq nəfsiməyə olamıram. Allah başıma bir otağı gətirməsin. Mənası budur ki, insan ta imtihan olmayıb, cüzün bilənməz nəfsinə nə qədər cüzü satır. Bu Yusufdir ki, Züleyxa, o əzəmətdə xanımdır, Nuxus vəziri, Misrin xanımıdır, cəmali öz əsrində nümunədir, ev xəlvətdir, cəvandır, tamam vücudu doludur şəhvətinə və xastələrinə. Bir belə şeydə ki, Züleyxa nə qədər israr edir, əqəllən Yusuf bunun üzünə baxa baxmır. Özün amadə edir, üryan, deyir, hey tələk, amadiyəm. Yusuf deyir, maazallah, Allaha pənah aparıram. Allah məni gözəl yaradıb, onun gözəlliyi ilə ona, onun verdiyi gözəlliyi ilə ona mən günah eləmərəm. Züleyxa naçar olur, durur Yusufu dövə, quludur da. Dövə bilər, öldürə bilər. Yusuf çarəsini onda bilir ki, qaça. Çün əgər o Yusufu dövsə, Yusuf da ona bir sillə asla, səhər xanım gedər ərinə deyər ki, bu mənə təcavüz elirdi, bu məni zorla istəyir, təsərrüf eləyə. Məni döyübdi, mən də özümdən difa eləmişəm. Yusuf qaçdı. Qaçdı, qapını açanda ki, istəyirdi qaça, Züleyxa əlin atdı bunun dalıdan köynəyinin boynundan, Yusuf özünə bərəxti verdi, cırıldı bu köynə, amma qaçdı. Qapını açdığını gördü, baş onun, baş Züleyxanın ərinin, yanında da Züleyxanın qohumlarından biri. Elə Züleyxa görəcəyin ki, əri gəldi, ağladı. Xanımların məkri böyükdür, Quranda buyurur. Neçə şey böyükdür, zəlzəli qiyamət çox böyükdür. Peyğəmbərin əxlaqı çox böyükdür, xanımların da məkri, xanımların da hiləsi çox böyükdür. Ağladı ki, bu sənin ailə və sənin ərvə, sənin xanımına əl atırdı. O yanında gələn qohum dedi ki, bax gör, əgər Yusufun köynəyi dalıdan cırılıb, sənin xanımın bunu qovurmuş, günah sənin xanımındadır, o bunu qovur, o bunu təqib edir, o bunu istir tutam. Yox, gör, köynəyə qabaqdan cırılıb, günah Yusuf dedi ki, sənin xanımın bərançı özündən difa eləyə əl atıb, onun köynəyini cırıb. Baxdığına görə də Yusufun köynəyi dalıdan cırılıb. Züleyxanın əri dedi ki, günah tövbə, günah səndədir, get dalı bu işləri tərcid. Yusuf, sən də bağışla. Yusuf, əriz ənhaza, sən də bağışla. Və lizə Allah bu Yusufu bu imtihanın əsərindəki nəfsinə öhdədar oldu, Peyğəmbər elədi, ona təbir xabir gətdi və səltənəti mülkü Misri qoydu onun ixtiyarında 500 ilədən səltənət edib, hükumət edib həm Peyğəmbər və həm padişah. Ona görə ki, nəfsin öhdəsindən gəldi. Hər adam nəfsin öhdəsindən gələnməz. Danışanda deyər, amma əlinə düşsə olmaz. Görə nəfsinə marik olunmadı. Ona görə Peyğəmbərimiz keçirdi, gördü cavanlar ağır daşlar götürürlər. İndi adına hartel deyirlər, vəznə bərdari deyirlər. Həzrət buyurdu, bunlar nə edirlər? Dedi, ya Resulullah, bunlar güclərin imtihanı edirlər ki, kim çox ağır daş götürə bilir. Həzrət buyurdu, onlara deyirən ki, hər kəs nəfsi ilə güləşəndə nəfsin yıxsa, o pəhləvandır. Ağır daşı mümkün də hər adam götürə bilər. Qüvvəli adam götürə bilir, insanların var, heyvanların bəziləri var ki, neçə bərabər insanlardan qudrətlidirlər. Qatır o qədər yük apara bilir ki, insan aparanmaz. Yabu o qədər yük apara bilir ki, insanlar aparanmaz. Dəvə, fil o qədər ağır yükləri götürə bilər ki, insanlar götürənməz. Tək güc hesab deyil. Hər kəs nəfsi ilə güləşəndə nəfsin yıxsa, o pəhləvandır. Bir gün də buyurdu, cəmaat, xəbər verim sizə ki, sizin içinizdə sonsuz kimdir? Dedi, ya Resulullah, hər kəsin oğlu, qızı olmadı, xanımı əqim oldu, uşaq olmayan oldu, ona deyirlər sonsuz. Burada əsli sonsuz o adamdır ki, yaşayışında uşaq dağı görməyə,
qız dağı, oğul dağı görməyə, yəni uşaqlarının biri ölməyə, onun müsibəti ürəyinə onu yaxılmaya. Çün o dağ görən dədiyə, qızı ölən dədələniyə, oğlu ölən dədələniyə Allah o qədər əcr və səvab verəcək ki, bir adam uşaq dağı görməsə, ölsə, elə bir sonsuz ölüb, yəni əli boş ölüb. Allah müsibət bərabərində insanlara çox səbir verəcək. Oğul dağı gördü, qız dağı gördü. O da ki, buyurur, sizə müsibət yetirəndə deyin, biz Allahın çıyıq, inna lillahi və inna ileyhi raciun. Biz Allahın çıyıq, özü də gedəcəyik Allah tərəfinə. Burada əsli, sonsuz adamdır ki, uşaq dağı görməyə, oğul qız dağı görməyə. Cəmaat, sizə deyim ki, siz yoxsul kimdir? Deyirlər, ya Resulullah, hər kəsin varı yoxdur, evi yoxdur, tükanı yoxdur, sərmayəsi yoxdur, dəramədi gəliri yoxdur, o adam yoxsuldur. Burada əsli, yoxsul adamdır ki, varından ölməmiş ahirətinə xəşləməyə. Milyardlar dolar, milyardlar manat pulu var, amma heç fəqirlər ondan istifadə eləməyib. Bir fəqir qıza ondan cəhaziyə almayıb, bir fəqir oğlanın toy vəsailini fərahəm eləməyib, bir yoxsula ev almayıb, bir yoxsulun maaşını təmin eləməyib, çörəyin, libasını alıb verməyib. Elə hey yığıb, əxzəsi çanı kimi elə yığmağa həvəsi var, yığa sərvəti çoxalda, onun malından deyək fəqara istifadə eləməyiblər. Bu adamın ərzişi yoxdur. Faydası yoxdur. Bir nəfər bu cür varlılardan, Eşi də çox disiplini, prestişi çox qəvidir, modi hamısı koti şəlvarın rəngində, şəlvar fokulun rəngində, coraplar şəlvarın rəngində, başmaqlar nəvəzində, çox fokulu təşkilatı, çox set idi bəq oluruz. Sonra fikirlədi ki, mən eşikdə bu tür mürəttəbəm, bir ilə varlıya, mən hamama gitsəm neynərəm. O zaman hamamlar ümumiydi, da 10 nəfər, 20 nəfər bir hamama gedirdilər. Getdi bir fitə aldı, lünc aldı. O zaman 15, məsələn, dolar 15, dinar 15 manat qiyməti idi ki, bir ev qiyməti. Onu bağladı və elinə girdi içəri. Gördü, heç bunun fitəsinə, bunun rünginə baxan yoxdur. Axır yanındakı yoldaşı yuğunur, dedi, mən neçəyə dəyərəm? O da bir aşağıdan yuxarı baxdı, yuxarıdan aşağı baxdı. Dedi, sən 15 manata, 15 dinara, 15 dolara bənzər qiymətin var. Dedi, elə 15 doları vermişəm fitəmə, dedi, elə fitə o qiymət edirəm, sənin özün qiyməti yoxdur ki. Mən elə fitəvə baxdım, gördüm 15 manata, 15 dolara dəyər, dedim 15, sənin özün qiyməti yoxdur ki. Sənin fiyatın yoxdur, sənin dəyəri yoxdur. Bir adam ki, onun malından, onun imkanatından, onun vücudundan, onun qələmindən, onun bəyanından bir adam xeyr aparmır. Quru ağacın onun nə xeyri var? Ölün onun nə fərqi var? Yani qiymətin yoxdur, dəyərin yoxdur sənin. Dəyərlər o adamlardırlar ki, onların kölgəsindən istifadə olunur. Kölgə salan ağacın dəyəri var, səxavətsiz insanın, əli bağlı insanın dəyəri yoxdur. Meyvə verən ağacın dəyəri var, amma malından, səxavətindən istifadə eləyən, olmayan adamların dəyəri yoxdur. Dünya malı odur ki, insan Allah yolunda xişləyə, ahirətin abad eləyə. Heç zat iki şey kimi insanı cənnət əhli eləməz, behişt əhli eləməz. Biri xoş əxlaqdır. Xoş əxlaqdır adamlar, yaxşı əxlaq olanlar, gözəl əxlaq sahibləri çox asan gedəcəklər behişdə. İkimizi əl açıqlar, səxavətlilərdirlər. Əl açıqlar, səxavətlilər artıq gedəcəklər behişdə o adamlardan ki, əlləri bağlıdır. Səxavət gözəl nimətdir. Allah özü səxidir, Allah özü kərimdir və kərim adamları, səxi adamları. Allah özü cavaddir, bəxşəndədir, bəxşəndə adamları, bağışlayan adamları çox istər. Və lizə bir nəfər gəldi İmam Hüseyn əleyhissalamın məhzərinə. Əzərət ki, yəbn Rəsulillah, əlim boşdur, heç qadım yoxdur. Üzüm qiyafəm də nişan verir ki, mən düz danışıram, yalancı deyirəm. Ləm yəbqəli şeyun, yubau bidirhəmin, yəkfikə mən zəruhaləti ən muxbəri, illə bəqaya ma o vəsin suntuhu əllə yuba və qəd vəcəttükə müştəri. Heç tadım yoxdur, bir tümənə, bir manata satam. Qiyafəm də nişan verir ki, düz deyirəm. Fəqət üzümün suğu qalıb,
Onu da təslim tutmuşdum, bu abrımı, üzümün suyunu heç kəsə satmayam. Amma sən yaxşı müştərisən, sən şərif kişisən, sən böyük xanavadədənsən, sən mənim üzümün suyuna müştəri ola bilirsən. İmam əleyhissalam, nə mənə evdə var idi, nə mənə evdə var idi, qoydu bir topuya, qızıl ya, kümüş, hər nə var idi, pul, dirhəm, dinar, Gətdi burada acəltəna, fəəta kəvabülü birrina təmhəntəllən, fəlov əmhəltəna ləmtum təri, fəqutil qəlil, və kün ki ənəkə ləm təbi masuntəhu, və ki ənəna ləm nəştəri. Dedi, al bu azı, çox buludu o zaman, çox buludu. Neçəmin o zaman qızıl, neçəmin gümüş əhəmiyyətlidir. İndiki zamanda ki, para çox olub, bollaşıbdi, pullar fiyatdan, ərzişdən düşübdi, dəyərdən düşübdi. Həzrət bir də al bu azı, sən fikirlə ki, çox aldın və fikirlə ki, mən nə sənin üzvü sən satdın, abruğu nə sən satdın, nə biz aldıq. Mən bunu abruğun bərabərində vermirəm sənə, sənin abruğun şərəflidir, qiymətlidir. Al bu pulu apar, sən üzvünsün satmadın, biz də sənin üzvünsün almadıq. Və kün ki, ənəkə ləm təbi imasun təhu və ki, ənəna ləm nəştəri, ləm nəştəri. İmam Hüseyin, bu səxavət. Bənabərin, insan gələk səxavət dola, pulun Allah yolunda xəşliyə ölməmişdə. Öləndən sonra faydasızdır. Peyğəmbər Xuda buyurdu ki, əgər bir adam tamam sərvətin öləndən sonra vəsiyyət eləyə versin də Allah yolunda, öz dirilikdə zamanının bir az pulundan fiyatı və dəyəri yoxdur. Dirilikdə ver, öz varından ver, öz əlindən ver. Yoxsa, Dağılan yağ İmam Rıza nəzri. Çox adam malın uğra parını söyledi, əvəlfəz mal elədim, əvəlfəz nəzri elədim. Dirilığında əvəlfəz nəzri verir. Əlində olanda əvəlfəz nəzri verir. Öyle, uğra parından sonra hər, nə əvəlfəz nəzri verirsən. Dalıcam bu cəmaat, sizin sizdə pəhləvan kimə deyərlər? Dedi, ya Resulullah, pəhləvan o adama deyərlər ki, güləşəndə hamını yıxa, özü yıxılmıyor. Hər kəs güləşəndə hamını yıxdı, özü yıxılmadı, o pəhləvandı. Həzrət buyurdu, əsl pəhləvan odur ki, adam nəfsinlə güləşəndə nəfsinlə yıxa. Nəfsinlə güləşəndə nəfsin yıxa, o pəhləvandı. Tün ədə əduvvəkə, nəfsükə ləti beynə cəmbək. Sənin qəvi düşmənin, zorlu düşmənin bu nəfsindir ki, iki dana qabırqavun arasındadır. O nəfsin ki, sinəndədir, o sənin böyük düşmənindir. Onu yıxa bilsən, pəhləvansan. Adamlar ki, din yolunda şəhid oldular. Dünyanın az yaşayışını atdılar. Ağrətin həmişəlik saadətin, həmişəlik behiştin, həmişəlik asayişin aldılar. Onlar bərəndə oldular. Nəfsləri ilə müharibə elədilər. Həmişəlik saadətə çatdılar. İmam Sadiq əleyhissalam buyurur, muqayı ki, dedin, dayandın şəhədai Kərbəlanın qəbrinin kənarında, əvvəl ağa Əba Abdillahı ziyarət elə, ziyarəti varis o cür deyir. Ondan sonra əyağının altında Əli-i Əkbəri ziyarət elə. Ondan sonra üzvü döndər o şəhədanın qəbrinə ki, adların 120 nəfər yazıbla, İmam Hüseyin əleyhissalamın payını payını da onları ziyarət elə. Əssəlamu əleykum. Ya avliya Allah və əhibbəəh, səlam sizə Allahın dostları, Allahın məhəbbətli insanları. Əssəlamu əleykum, ya əsfiya Allah və əviddəəh, səlam sizə Allahın seçilmiş bəndələri və Allahın əlaqəmində olan bəndələri. Əssəlamu əleykum, ya ənsara dinillah, səlam olsun sizə Allah dininin köməkləri. Əssəlamu əleykum, ya ənsara Resulillah, səlam sizə Peyğəmbərin köməkləri, səlam sizə Əmirül Müminin köməkləri, səlam sizə Fatimə-i Zəhra əleyhə səlamın köməkləri, səlam sizə İmam Həsən-i Müstəbanın köməkləri, səlam sizə İmam Hüseynin köməkləri. İmam burada bunları deyəndən sonra denən, bəbi əntə və əntum və ummi, dədəm nənəm sizə qurban olsun. Bəbi əntum və ummi, dədəm nənəm sizə qurban olsun. Siz paç oldunuz. Nəfsizlə mübariz elədiyiz, İmam Hüseyin yolunda, din yolunda şəhid olduz və parç oldu, o topraqçısı orada dəfn olduz.
تبتم وطابت الأرض التي فيها دفنتم وفزتم فوزا عزيما. بأيه مقام ساتس دين يولون دا شهيد اولدو زانز پیغمبر اولونا قربان الادیس و دو چیم حسین علیه السلام بودو والله از چمهلرم کمی جزل چمه görmedim وفالی چمه görmedim شرفلی استقامتی چمه görmedim و از آئلم کمی وفالی و محبت آئله görmedim اینی لا عارف و اصحابا خیر من اصحابی ولا اهل بیت ابر و اوصل من اهل بیتی. Bunlar bir seçilmiş insanlarıdırlar. Dünyanı ayıqladılar, dünyanın məqamını ayıqladılar, dünyanın yaşayışını ayıqladılar. Oğladlarından geçdiler, hanımlarına təlaq verdiler. Yaşayışlarını qoydular ayıqlarının altına. Canlarını Peyğəmbər oğluna fəda elədiler. İmtiyaz apardılar. Bizim bir qonşumuz var idi. Müstəhid idi Nəcəfdə. Çox böyük dərslər, çox uca məqamlı dərsləri müştəyid idi, dərs deyərdi. Sonra gəlmişdi İrana. İranda da müdərris idi, dərsi xaric deyirdi. Nə qədər kitab yazıb. Əxirən qocalmışdı çox, gözlərinin işığı azalmışdı. Mənə deyərdi ki, sən gedəndə mərsi oxumağa, məni də gəl apar. Bir gün mənə dedi ki, filan kəs, heç bilirsən, mən sənə niyə zəhmət verirəm? Özüm gedəmirəm, deyirəm, gəsən məni də apar mərsiyə. Dedim, yox, bilmirəm. Dedi, biz iki yoldaşıdır. Biri Şeyx Əli Kirmanı idi, əhli Kirmanı idi. Biri də mən idim, baxam dərs oxurduq. Bir gün Nəcəfin mədrəsələrinin birində nahar zamanı namazımızı qıldıq. Günorta namazımızı qıldıq, naharımız yedik. Zilzəmi sərin idi, orada istirahat eləmişdik. Mən durdum, gördüm, bu Şeyx Əli bətər ağlır. Dedim, Şeyx Əli, nə olub? Dedi ki, əlan ki, yatmışdım. Yuxuda gördüm bir qoca kişi, bir ixtiyar kişi, bir viqarlı, əzəmətli bir kişi oturub. Soruşdum, ah, sən kimsən? Dedim, mən Həbibimin məzahirəm. Dedim, xoş halıva, o qoca zamanında canıqı Peyğəmbər oğluna, Allahın dininə qurban elədin. Saqqalı həna əvəzinə canıvın başının qanı ilə xəzab elədin, boyadın. Saadətə çatdın, İmam Hüseynə nökər oldun, İmam Hüseynin məhəbbətində şəhid oldun, din yolunda canını qoydun ovcuva. Heç arzın var ki, qeydə sən dünyaya genə, bu dünyada nə cür yaşayasan, nə arzın var? Dedi, arzın budur ki, qeydəm dünyaya, gələm, şirkət eləyəm o məclislərdə ki, İmam Hüseynə əza saxlayırlar. Mən də İmam Hüseyni ağlayanlarla, bahəm mən də ağlayam İmam Hüseynin əzasına. Ona görə ki, İmam Hüseynin əzasında ağlamağın o qədr əcri var Allah dərqahında. O qədr səvabı var Allah dərqahında. O qədr imtiyazı var Allah dərqahında. Bir adam ölməmişdən bilməz ki, bu ağlamaların, bu gözyaşlarının nə qədr əcri var. İmam Hüseyn əzasında. Neçə dənə göz var, qiyamət günü ağlamayacaq. Bir o gözdür ki, naməhrəm gələndə qabağa, önündə bir naməhrəm duranda gözün doldurub ona baxmayan. Göz sataşmaq günah deyil. Avtobustan düşəndə, avtobusa minəndə, yolda, küçə dönümündən dönəndə. Gözün bir naməhrəmə sataşdı, gözünü sal aşağı. Eybi yoxdur, o günah deyil. Bu üçün gözünü doldurasan bir naməhrəm qıza, bir naməhrəm qadına baxasan, bu çox günah deyil. Hər kəs gözün naməhrəmə baxmaqdan, ya xanım, ya ağa müzayiqəliyə baxmaya naməhrəmə, bu adam o gözləri qiyamət günü ağlatmayacaq Allah. İçimizə olardılar ki, gecələr Allah qorxusundan durarlar, namaz qılarlar, cəhənnəmin qorxusundan, günahlarının fikrindən ağlayarlar. O gözləri ki, ağlayacaqla Allah qorxusundan, eynün bəkət min xəşyətillah, Allah o gözləri qiyamət günü ağlatmayacaq. Bəzi bəndələri mühakimə eləyəcəklər, məhkum olacaq çəkələk ota, kirpiləri deyəcək Allah bu bəndəni saxlayın. Mən şahidəm, sənin qorxundan bir xəlvət gecə o qədər ağladı ki, mən kirpiklərin dibi islandı, xitab yetişəcək, mən izzət və cəlalımı and içmişəm. Hər kəs dünyada mənim qorxumdan ağlayıb, axirətdə onu ağlatmayam. Bəs qeytərim bu bəndəmi. Bu üçün dünyada mənim qorxumdan ağlayıb, mən axirətdə onu ağlatmayacaq. Bir də o gözlərdir ki, İmam Hüseynə ağlayaq.
İmam Hüseyin əleyhissəlamın əzasında ağlamağın çox əcri var. İmam Sadiq əleyhissəlam bir nəfər şiələrə buyurdu ki, sən gedərsən cəddimin ziyarətinə, dedi, yox, qorxuram. Qorxuram xəlifə, malımı müsadir eləyə, özümü öldürə, uşaqlarımı həbsə sala. Burada cəddimi ağlarsan, dedi, aha, yad elərəm qahi cəddimin susuz şəhid olmağın, az şəhid olmağın. Ağlaram, halım dönər. O gün axşama can, nuşucan, cüvara, su içmərik, cüvara qəza yemərik, halımız münqəlib olur. Burada xoşa halıva, sənin adamlardan ki, cəzə və bitablıq eləsən cəddimin müsibətində. Sən bizim qəmli günlərimizdə, qəmli şad günümüzdə şad olanlardansan. Allah o göz yaşları var, rəhmət eləsin. Xoş halıva, can verəndə Əzrail sənə nənədən mihriban olar. Rahat canı alar. Can verəndə gözü açarsan, görəsən cəddim Peyğəmbər, atam Əli, əmim Mahəsən, ağam İmam Hüseyin sənin başın üstünə olurlar. Səni Əzrailə tapışırırlar. Əzrail sənə nənədən mihriban olur. Ruhun bədənindən ayrılacağında behişdə gedəcəksən, sən cəddim Hüseynə ağlayanlardansan. Ağlanmalıdır İmam Hüseynin hər müsibəti. Və o müsibəti ki, o həzrətin yaralı başını apardılar, qoydular Kufənin xarab olan evində. İmam Hüseyn əleyhissəlama üç yerdə Şamı qəriban saxlanıb. Biri o yanan xeymələrdə idi ki, yarıyanmış xeymələri cəm elədilər. İmam Səccad əleyhissəlamı qoydular vəsətdə, naxoş idi, xəstə idi. Uşaqları düzdülər onun dövrəsində, xanımlar onların dövrəsində səhər əzər ağlaşdılar. Oğlu ölən nənələr, qardaşı ölən bacılar, əri ölən xanımlar səhər əzər ağlaşdılar. O gecə nə şam, nə qəza, nə çıraq. Yox idi, xeymələr qaranlıq idi. Şam yox, qəza yox, təsliyyət deyən yox, yasa gələn yox. Hamı ağlırdı, amma rubabın ağlamağı hamıdan yanarlı idi. Amma rubabalar di haramlardan ixtiyar Üssüd əmər balansına eylərdi ahuzayar Söylərdi hərdə qalmışsan ey süd əmər balam Axər bu rəsmidi gecələr südə mərbalan. Qanım Zeynəb buyurdur, bab ucadan ağlama çöl arasıdı. Əsirik, adamsızıq ucadan ağlama. Dedi, xanım ucadan ağlamaram. Ah, üstə ağlaram oğlumun müsibətində. Ucadan ağlamaram, qüssəmə aləm boyanam. Qorxuram, yatmış olan ta yerə ruhum oyanam. Gələlən etmən öz oğluma həsrət qoyanam. Balama laylay çəlim ağlaram. İkimci Şami qəriban, o qətli qahın çukur yerində, o yaralı bədənin yanında, səhər əzən əzin nələrin Hüseyin vay naləsi, Hüseyin vay sədası ucalandı. Üçümci Şami qəriban, xulinin xərab olan evində, anası Zəhra gəldi. Aləmi mənadə o yaralı başı götdü, qoydu ürəyinin başına. Ay, nənəsinin qəribi bala, ay, nənəsinin şəhidi bala, de görüm səni tanıdılar ya yox. Sən oğul oğlu ölən, qəlbi yanan bir anas atasan. Sən oğul oğlu ölən, qəlbi yanan bir atasan. Mən oğulsuz anavi haşə nəzərdən atasan. Nə gəlib sinəyə zəraya külüsdə yatasan. Yaralı balama
kül olam, alem imkan başına. Oğul, düşmənin nə qədri bir əhmidi, yaralı başı qoydu küllərin üstündə, ana bağlar qoydu. Gəzdim ey Yusif-i Qumgeçdə fərağında sənin, ta tapam bəlkə çuxur yerdə yaralı bədənin. Gör göndərəm ağlar gözü Yaqubu və bir pirənin tapmadım. Zəbrən aparmışdı la talanə oğul. La havla və la quvvəti illa billah əl-əliyyəl-əzim. Allah qəbul elə. Dünya və ahirətimizi bu dumandan kənara salma. İmam-ı zamanı bəlalardan hifz elə. O həzrətin fələcində təcil elə. Xeyri dualarına bizi məşmul elə. Dünyamızı, ahirətimizi onlarına məşhur elə. Dünya ziyarətlərin, ahirət şəfaatlərin hamımıza nəşib elə. Bil nəbiyyə və aleyh və bil fatihəti məs-salavat. Hey.